Ay Nadim, ne yenirsen sen burada. Şimdi koy. Prognoz verirəm ki, deyəm Çili'də, Brazili'də, Hindistan'da, Amerika yönlü ölkələrdə. Bax, işidirsinizsiniz? Qulaq asırlar. Dəhşətli zəlzələlər orada olacaq indi. Bizim bölgələrdə, Avropada, hər yerdə olub, olacaq. Belə yavaş-yavaş qazaqsın. İndi Çili, Braziliya, Amerika, Hindistan dünyanın növbəti büyük fəlakət gəlir. Mən axı demişdim, zəlzələlər şovu gələcək. İşittiniz? Növbəti zəlzələ o dəqiqədə olacaq. Hə, bəli, işittiniz.